Real Təhlil və İnformasiya Mərkəzi Mir Şahin, hər vaxtınız xeyir. Məğlubların çadır düşərgəsindən qaliblərin cıdır düşərgəsinə dək uzun bir yoldan keçəcəyik. Beləliklə yola düşək. Necə oldu ki, Murad atlarımız cıdırı uddu? Babək! Babək! Əvvəlcə çadır düşərgəsindən başlayaq. İndi görəcəyiniz çadırlar tariximizin ən qara günlərinə qurulmuş təziyyə mağaralarıdır. Biz bu mağaralarda o qədər üçlər, yetdilər, qırxlar, illər vermişik. Doxsanıncı illərin əzabları, xalqın şilküt edilmiş ümidləri, bir-birini əvəz edən dövlət çevirişləri, kütləvi etirazlar dalğasında hakimiyyət başına, xalqın başına bəla kimi gəlmiş səriştəsiz, təcrübəsiz, məsuliyyətsiz şəxslərin avtopilota qoyduğu dövlət. Bu dövlətin gözümüzün qabağında dövlətçiləşməsi. Əgər 1993-cü ilin Heydər Əliyev qayıdışı olmasaydı, Azərbaycanı parçalayan, qanına qəltan edən vətəndaş müharibəsi ölkənin və xalqın axırına çıxacaqdı. Biz cıdıra yetişə bilməyəcəkdik. Əgər Heydər Əliyev hakimiyyətə qayıtmasaydı, dövlətin özünə gəlməsi və güc toplaması üçün 1994-cü ilin 12 may atəşkəsi də olmayacaqdı. Deməli, biz özümüzü gələcəyin elə keçmişimizin də ən böyük qələbəsi üçün uzun müddətli tədarükdən məhrum etmiş olacaqdik. Əgər Heydər Əliyev hakimiyyətə qayıtmasaydı, 1994-cü ilin əsri müqabiləsi imzalanmayacaq, iqtisadi müstəqiliyimizin, iqtisadi təhlükəsizliyimizin etibarlı təməli qoyulmayacaq, Azərbaycan Avropanın enerji təhlükəsizliyinin təmin olunmasında iştirak etməyəcək və bununla da Respublika beynəlxalq əhəmiyyət kəsb etməyəcəkdi. Deməli, cıdır düzünə yetişmək üçün taleyimizdə bir Gülüstan stansiyası mütləq olmalıydı. Biz artıq bu kontrakt əsasında sıx birləşirik, böyük əməkdaşlığa qoşuluruq. Əgər Heydər Əliyev hakimiyyətə qayıtmasaydı, gerçək milli ordu yaranmayacaq, dövlət vətəndaşın güc yerinə, etibar dayağına çevrilməyəcəkdi. Bu gün də mən bu hissiyatları keçirdirəm. Sizi görərək, sizə baxaraq, mən sizə baxaraq Azərbaycanın gözəl gələcəyini görürəm. Mənəvi yüksəkliyimizin ən pik nöqtəsinə, cıdır düzünə yüyürən yollar 1994-cü ilin oktyabrından da dövlət çevirişinə cəhd göstərən bir təhlükəli qrupun niyyətinin ləğv edilməsindən də keçməli idi. Cıdır düzünə aparan yol 1995-ci ilin martından da keçməli idi. Azərbaycan dövləti ona qarşı qalxan əllərin arxasını yerə gətirə bilmək üçün güclü, qüdrətli olmalıydı və bu güclü əlin sahibi Heydər Əliyev olmalıydı. Mən üzümü Azərbaycanın ağsaqqallarına tuturam. Bu gün hörmətli adamların, ağsaqqalların sözünə böyük ehtiyac var. Cıdıra qalib kimi yetişməyimizə hələ çox qalırdı. Biz bu yollarda Heydər Əliyevin dünyanın ən qüdrətli dövlətlərinin rəhbərləri ilə səbir və dözüm dolu gərgin Qarabağ danışıqlarına şahid oldu. O, Azərbaycanı tanımayan ölkələrə öz vətənini xəritədə göstərdi. Heydər Əliyev heç vaxt inamını itirmədi, ümiddən düşmədi. Arzu edirəm ki, sizlə birlikdə gedək Şuşaya. Gedəcəyik, inanın ki, gedəcəyik.
Şuşa Azerbaycan'ın gözüdür. Her bir Azerbaycanlı için bu iftihar bir noktasıdır. Şuşa bizim medeniyetimizin, tarihimizin remzidir. Şuşa hamı için azizdir. Heydər Əliyev ömrünü xalqına bağışladı. Zəfərin Çıdır düzünə aparan yolunu isə oğluna, İlham Əliyevə vəsiyyət elədi. Azərbaycana Türkiyə, İlham Əliyevə Erdoğan kimi çiyindaş qoyub getdi. Yolunu ləyaqətlə davam etdirəcəyinə, özü kimi inandığı İlham Əliyevlə çiyin-çiyinə, omuz-omuza Türkiyə addımladı, Erdoğan addımladı. Vaxt gələcəkdi, bu addımlar səmada bayraqlara çevriləcəkdi. Çıdır düzü üzərində xanın səsi ilə havalanan qartalın qoşa qanadı kimi. Heydər Əliyev olmasaydı, Cıdır düzü olmayacaqdı. Ya da belə deyək, Ulu Öndərsiz nə 2020-ci ilin noyabr zəfəri, nə də 2021-ci ilin Cıdır ansamblı olacaqdı. Niyə belə uzaqdan başladım? Ona görə ki, Şuşada əfsanəvi Cıdır düzündə keçirilən Xarı Bülbül Festivalı heç də sıradan bir bayram konserti, günün, ayın tədbiri deyildi. İki gün gəlib, çalıb, oxuyub getmək, şəkil çəkdirmək, kövrəlib gözyaşı axıtmaq törəni deyildi. Bu bir himindən daha dolu idi. Ona görə ki, burada səslənən hər mahnı, musiqi parçası, hər nəğmə, oynanılan hər bir rəqs himn idi. Bu, mədəniyyət hadisəsi deyildi. Bu, ilin ən böyük siyasi hadisəsi idi. Azı son 200 ilin siyasi hadisəsi. Festival həm də onu göstərdi ki, bizdə emosional jurnalistika, faktoloji jurnalistikadan güclüdür. Yazdıqlarımız, dediklərimiz daha çox sentimental ruhda olur. Adətimiz üstürə. Bəs əslində nə baş verirdi? Bu suala cavab verməkdən ötürü prezidentin bizimlə, yəni jurnalistlərlə görüşünü xatırlatmaq istəyirəm. Prezidentə sizi İlham Əliyev münasibəti ilə təbrik edirəm söylədi. Bu xitabla nə demək istədiyimi indi izah edirəm. Yəni, anlayışı çətin bir şey də yoxdur. Əliyev vətən müharibəsi dövründə və sonrasında şəxsdən, fərddən çox proses oldu, hadisəyə çevrildi, hərəkatlaşdı. Xarı bülbül nəticə idi. Bəzən haqlı olaraq belə bir sual çıxır. Bugünədək bundan böyük günümüz olmuşdu mu? Duyğuların güclü baskısı altında o saatca yox demək istəyirsən. Amma işğaldan azad olunmuş hər bir yaşayış məntəqəmiz, rayonlarımız, 8 noyabr zəfəri, bütün bunlar hər bir o qədər böyük hadisələrdir ki, amma bir nəhəng hadisənin hədəfləri. Xarı bülbül isə yekundur. Qələbənin virturası. Biz prezidentin 44 günlük müharibədəki fəaliyyət istiqamətlərini ardıcıl şəkildə izləmiş, təhlil etmişik. Onun hərbi əməliyyatlara necə rəhbərlik etməsinin də, bu müqəddəs savaşda Azərbaycana qarşı çıxan, hətta öz düşmənçiliyini açıq nümayiş etdirməkdən belə çəkinməyən iri dövlətlərlə necə mücadilə aparmasının da, informasiya müharibəsində fövqəladə istedad və diyanət nümayiş etdirərək böyük hesabla qalib gəlməsinin də şahidi olduq. Ən gərgin anlarda nikbinliyini, yumor hissini itirmədən, sadə cəmaat dilində, el dilində, hər şeyin qaydasında olduğunu soyuqqanlı şəkildə izah eləyərək, övladlarını müqəddəs savaşa göndərən xalqa ürək dirək verməsinin də. İlham Əliyev artıq neçinci dəfə idi ki, şəhidlərin ayağına qalxırdı. Bu dəfə Cıdır düzündə. Bu qalxınma ilə hamını şəhid və şəhadət ucalığına təzimə dəvət edirdi. Birinci xanım Mehriban Əliyeva, qızları Leyla və Arzu da daxil olmaqla hər kəsi. Əziz dostlar, bugün ölkəmizin tarixində əlamətlər bir gündür. Uzun fasilədən sonra Cıdır düzündə hər birimiz üçün müqəddəs olan Şuşada Xarı Bülbül festivalı keçirilir. Bu münasibətlə sizi və bütün Azərbaycan xalqını ürəkdən təbrik edirəm. Biz bu günü səbirsizliklə 30 il gözləmişik. 30 il vətən xəsrəti ilə yaşamışıq. 30 il ədalətsizliklə barışmalı olurduq, amma barışmırdıq. Və hər dəfə deyirdik ki, bu vəziyyətlə biz heç vaxt barışmayacaq. Nəyin baxasına olursa olsun, öz doğma torpaqlarımızı işğalçılardan azad edəcəyik və bunu etdik. Bu il uzun fasilədən sonra birinci dəfə keçirilən Xarı Bülbül musiqi festivalı şəhidlərimizin əziz xatirəsinə həsr olunur. Biz bu günü bizim qəhrəman hərbçilərimizə borcluyuq, Azərbaycan xalqına borcluyuq. Xalq birləşdi,
Xalq həmrəlik göstərdi, bir yumruq kimi birləşdi və bu qələbəni Azərbaycan xalqı qazandı. Bu bizim hamımızın qələbəsidir. Mən xahiş edirəm ki, vətən müharibəsində həlak olmuş qəhrəman şəhidlərimizin əziz xatirəsini bir dəqiqəlik sükutla yad eləyək. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Deməli, prezidentdən ötürü bu tədbir yalnız bir mədəniyyət ayini deyildi. Xarı bülbül həm də hesabat idi, növbəti hesabat. Buna qədər olanların davamı. Prezident vətən müharibəsinin gedişi boyu mütəmadi hesabat verirdi. Xalq hər şeyi bilməlidir deyə. Onun müharibə ərəfəsində xalqa, Birləşmiş Millətlər Təşkilatına, Qoşulmama Hərəkatına, İslam Əməkdaşlıq Təşkilatına müraciətləri davanın gedişində və savaş bitəndən sonra da belə xitablar etməsi işğaldan azad edilən hər bir rayonla bağlı millətə səslənişləri yadımızdadır. Cıdır düzündəki müraciət də elə həmin hesabatların davamı idi. Bu müraciət keçmiş günlərin sonu, gələcəyin başlanğıcının mədəniyyət dilində ifadəsi idi. Ölkəni 4-cü sənaye transformasiyasına qovuşduran, ağıllı kənd, ağıllı şəhər, ağıllı ölkə formatına keçirən prezident Şuşaya Davosdan baxırdı. Bu baxımdan mən Şuşanın Xarı Bülbül Festivalının gələcəyini beynəlxalq məzmunda Davos Ümumdünya İqtisadi Forumunun dövrülüyü ilə tutuşdururam və düşünürəm ki, prezidentin qədim qalamıza layiq bildiyi mədəniyyət mərkəzi statusu Ümumdünya Mədəniyyət Forumuna aparan yolun ilk stansiyasıdır. Burada görülən işlər, Şuşanın siması, onun müqəddəs şəhər ruhunun tələbləri qarşısında atılan addımlar, temp, miqyas, çox istiqamətlilik belə düşünməyə əsas verir. Amma hələ ki, bu il Şuşada keçirilən Xarı Bülbül Festivalı Azərbaycanda yaşayan xalqların nümayəndələrinə hat edilirdi. Bunun da səbəbi var. Bugünkü festivalda ölkəmizdə yaşayan müxtəlif xalqların nümayəndələri çıxış edəcəklər. Bu tövsiyəni festivalın təşkilatçısı olan Heydər Əliyev fonduna mən vermişdim. Çünki vətən müharibəsində Azərbaycanda yaşayan bütün xalqların böyük payı vardır. Vətən müharibəsi bir də onu göstərdi ki, Azərbaycanda yaşayan bütün xalqlar dostluq, qardaşlıq, həmrəylik şəraitində yaşayır. Və bu 44 günlük müharibə bir də onu göstərdi ki, ölkəmizdə milli birlik, milli həmrəylik vardır. Və təsadüfi deyil ki, birinci festivalda Azərbaycanda yaşayan xalqların nümayəndələri çıxış edəcəklər. Deməli, məsələ həm də daha geniş mənadaşır və Şuşa təkcə yerli mədəniyyəti mərkəzi deyil, həm də Beynəlmiləl Mədəniyyəti Mərkəzi adına iddialıdır. Özünə məxsus Davos forumu. Axı Davosda mesajlar vermək, gələcək dünyanın iqtisadi saatlarını eyni vaxtda qurmaq gerekir. Prezident Əliyevin arzusu isə dünyanın mənəvi əxlaqi gələcəyini yəqin ki, Şuşanın cıdır düzünə köçürməklə bağlı ola bilər. Biz bütün dünyaya buradan, Şuşadan, qədim torpağımızdan mesaj veririk. Ölkələr belə inkişaf etməlidir. Ancaq çox konfessiyalı, çox millətli ölkələrdə, cəmiyyətlərdə inkişaf olur, birlik olur, milli həmrəylik olur, sülh olur. Biz dünyanın müxtəlif yerlərində baş verən hadisələri izləyirik, görürük və deyə bilərəm ki, bir neçə il bundan əvvəl bugün mövcud olan vəziyyəti görürdük. Ona görə həm ölkə daxilində, həm beynəlxalq müstəvidə, o cümlədən ölkəmizdə keçirilmiş çoxsaylı tədbirlərdə multikulturalizmi təbliğ edirdik. Müxtəlif xalqların birgə yaşayışını təbliğ edirdik. Və deyirdik ki, bu mümkündür. Azərbaycanın timsalında deyirdik ki, bu mümkündür. Və göstərirdik, öz təcrübəmizi bölüşürdük, öz fikirlərimizi bölüşürdük. Və hesab edirəm ki, bizim bu səylərimiz nəticə verdi. Çünki bugün dünyada bu məsələ ilə bağlı daha dəqiq təsəvvür vardır. Bu deməkdir ki, biz silahla qayıtdığımız vətənimizdə sülhlə davam edəcəyik. Eyni kökdən olan bu iki sözü silahdan sülhə çevirmək deyil. Xarı Bülbül Festivalı Şuşanın mahiyyətinə qatılmış qutsallığın, müqəddəsliyin də rəmzidir. Xarı Bülbül Festivalı şəhidlərin xatirəsinə ithaf edilmiş bir qeyri-maddi abidə deyirsiniz. Bu festivala qatılan hər bir kəs
artıq şəhidlərimizi etiraf edəcək. Özünü məxsus şəhidlər xiyabanını ziyarət etmiş olacaq. Yəni tutaq ki, İngiliz, Fransız, Alman və s. bu mədəniyyət hərəkatına qatılır və bu aksiyanın prinsiplərini qəbul edir. Hə, bircə bunu da əlavə eləmək qalır ki, Prezident Şuşanı Naq yerə müqəddəs şəhər adlandırmır və yalnız müsəlmanlar üçün deyil, çox konfessiyalı mühit üçün. 44 günlük müharibə Azərbaycanın tam qələbəsi ilə nəticələndi. Azərbaycan tam qələbə qazandı. İşğalçıları qədim Azərbaycan torpaqlarından qovdu və bütün azad edilmiş torpaqlarda Azərbaycan bayrağını ucaltdı. 44 günlük müharibə bizim şanlı tariximizdir. 44 günün hər bir günü qəhrəmanlıq dastanıydı. Hər bir gündə biz şəhidlər verirdik, qan töküldü və irəliyə gedirdik. Hər gün biz irəliyə gedirdik. 44 gün ərzində bir gündə olmayıb ki, biz geriyə addım ataq. Ancaq irəli gedirdik. Şəhidlər verərək, qan tökərək, xalqımız birləşərək, birləşib və bu qələbəni biz şərtləndirdik. 300-dən çox şəhər və kənd döyüş meydanında işğalçılardan azad edildi və Şuşanın alınmaz, qalanın alınması ayrıca bir qəhrəmanlıq dəstanıdır. Cıdır düzünə mədəniyyəti qaytarmaq və ya mədəniyyətlə qayıtmaq. Döyüş bitdi, indi mədəniyyətin qələbəsinə nail olmaq lazımdır. Bəli, biz 8 noyabrda Şuşaya döyüşərək, vuruşaraq, qan tökərək qayıtmışıq. Ancaq bugün Azərbaycan mədəniyyəti, Azərbaycan mədəniyyətinin görkəmli nümayəndələri Şuşaya qayıdıblar. Və bu qayıdış reallıqdır və bu reallıqla hər kəs hesablaşmalıdır. Bu festivalda səslənən hər bir musiqi parçası arxasında sayrışan rəmzlər var. Azərbaycanın ölməz bəstəkarlarının hamısı buradaydı. Kimisi özü, kimisi ruhu ilə. Üzeyir bəy Hacıbəyli, Qara Qarayev, Fikrət Əmirov, Cövdət Hacıyev, Niyazi, Müslüm Ağamayev, Vasif Adgözəlov, Polad Bülbüloğlu. Poladın Azərbaycan mahnısı zəngin və firavan bir respublikanın musiqi simasında rifah tarixi idisə, Elçin Əzizovun oxuduğu Sənsiz romansının bir notu qəzəli müəllifi adına 2021-ci il verilmiş Nizami Gəncəvini, başqa bir notu isə son mənzilə yola salınan Zərifə Əliyevanı, onun tabutuna başını söykəyərək sən mənim qəlbimə hakim deyə ağlayan ulu öndər Heydər Əliyevi xatırladırdı. Hamı buradaydı, Cıdır düzündə. Cıdır düzü dünyanın hər yerindən görünən Azərbaycan qələbəsini bütün müəlliflərlə birgə qeyd edirdi. Türkü, Talışı, Yəzgisi, Avarı, İngiloyu, Kürdü, Yahudisi, Rusu, Gürcüsü, Udini, ümumiyyətlə özünün bütün xalqları ilə birlikdə. Azərbaycan vətən müharibəsində multikultural dünya görüşünün, yəni çox konfessiyallığın, çox partiyallığın, çox millətliyin, çox mədəniyyətliyin bir sözlə hər bir dəyərin çoxluğunun qələbəsini qazanmışdı. Tək millətli, tək xalqlı, məhdud Ermənistan isə bu təkliyin məğlubiyyətini yaşamaqdadır. Ən yaxın müttəfiqlərinin belə darmacalda tək qoyduğu siyasi vəfasızlığın şəkli kimidir Ermənistan. Azərbaycan Xarı Bülbül Festivalını mədəniyyət faktorundan geosiyasi amilə çevirdi. Burada səslənən Ave Maria umumbəşəri dua idi. Bu mahnının pərvərdigara nidası yaradana xristiyancadan tərcümə idi və İsa'nın dilindən Allaha xitab idi. Məsciddə donuz saxlayanların günahı üçün onların dilindən yaradan qarşısında xahiş, minnət, dilək, dua idi. Отче, прости им, ибо не знают, что делают. İstəyirəm ki, belə bir ifadə işlədim. Xarı Bülbül festivalı çərçivəsində. Məsələn, o gün və Ərəfədə icra edilən bütün layihələrin də haqqında belə danışaq. Məsələn, Xarı Bülbül tədbirləri çərçivəsində
Şuşada səmaya dua üçün açılmış, bir cüt qolu xatırladan, başdan ayağa minarədən təmələ simvollarla zəngin olan məscidimizin təməli atıldı. Bu məscidin bünövrəsinin məhz Ramazan bayramı ərəfəsində qoyulması da rəmzi məna daşıyır. Nəzərə alsaq ki, Şuşa memarlığının öz xüsusiyyətləri vardır və Şuşada vaxtı ilə inşa edilmiş məscidlər bir üslubda tikilmişdi. Ona görə fikirləşirdim ki, yeni tikiləcək məscidin memarlığı necə olmalıdır və bir neçə ay demək olar ki, bu haqda fikirləşirdim. Və nəhayət bir fikir ağlıma gəldi ki, bu məscid, bunun memarlığı rəmzi xarakter daşımalıdır. Ona görə təklif elədim ki, məscidin forması 8 rəqəmi əks etdirməlidir. Çünki noyabrın 8-də biz Şuşanı işğalçılardan azad etdik və 8 noyabr Azərbaycanda artıq rəsmi olaraq zəfər günüdür və məscidin 2 minarəsi 11 rəqəmini əks etdirməli idi. 11-ci ayda Şuşa və Qarabağ tam işğaldan azad edildi. Bu fikirlər əsasında memarlar işləməyə başlamışlar və burada göstərilən təqdimatda məscidin görkəmi öz əksini tapır. Bu ilkin versiyadır. Bunun üzərində elə iş aparılacaq. Müəyyən dəyişikliklər ola bilər. Məscidin daxili dizaynla bağlı əlbəttə ki, təkliflər hələ tam hazır deyil. Ancaq konseptual olaraq məscidin memarlığı 8 noyabr gününü əks etdirəcək. Həm yuxarıdan baxanda 8 rəqəmi görmək mümkün olacaqdır, həm aşağıdan baxanda və məscidin yeri də təsadüfən seçilmədi. Bu, Şuşa şəhərinin yuxarı hissəsidir və burada ucaldılacaq məscid şəhərə bir dominant kimi hakim olacaqdır. Belə də olmalıdır. Çünki Şuşa bizim qədim şəhərimizdir, Azərbaycan şəhəridir. Azərbaycanlılar tərəfindən salınıb, Azərbaycanlılar həmişə burada yaşayıb, sadəcə olaraq işğal dövründə məcbur olub, əhali, Azərbaycan əhalisi buradan zorla çıxarılmışdır. Amma Qanqaraldan xırdalıqlar, xırdalar da var. Məsələn, uğursuzluqlar və məğlubiyyətlərin övladı olan Qara Quru hətta Şuşaya da, Cıdır düzünə də, Natəvan bulağına da sevinə bilmir. Bu fəlakət insanlar çoxdan mütəşəkkil bir qrup kimi yalnız Azərbaycanın ziyanına sevinir. Təsəvvür edin, 100 illərin tarixi hadisəsi baş verir. Azərbaycan Şuşanın demək olar ki, bütün simasını dəyişəcək, modern müsəlman şəhərə çevirəcək, memarlıq üslubu ilə məscid inşa etməyə bismillah deyib. Təqdimatdan da görünür ki, bu bina Bakı üçün Heydər Əliyev mərkəzi, alov gülələri nədirsə, Şuşa üçün təxminən nə olacaq? Bu isə Qaragüruh Elməri doktoru Cəmil Həsənlinin statusu. Minarələr məscidin binasına uyğun gəlmir. Qoşa minarələr dini ibadət yeri olan məscid minarələrindən daha çox raket qurğularının başlıqlarına oxşuyur. Bu məscidin inşası israfçılıq, şöhrətpərəstlikdir və s. Görürsünüz, artıq məsələ müxalifətçi olmaqdan da getmir. Qaragüruhun dar kafası sıxılır, manqurt başına gön əziyyət verir. Ağrı bəzən ətrafa da sıçrayır. Baxın, təbliğatçılar kimdir? Vətən azadlığı ideyasından başlayan, bədən azadlığında bitən, Məhəmməd Əmin Rəsulzadənin kölgəsini öz kölgəsi bilən, şərəfli milli şura adını uğurlayaraq, bugün dövlətə, vətənə, düşmən cinahına çevirən boşboğaz bir hülqum professoru Cəmil Həsənli. Formaca, ingilis dilini mükəmməl bildiyinə görə orta statistik Azərbaycan tamaşaçısına özünü təhlilçi kimi təqdim etməyi ara bir bacaran, əlinə düşmüş internet imkanlarından istifadə edərək qeybəti peşəkar formata salmağa cəhd edən, özü kimi uğursuz yarımçıqları ətrafına cəlb eləyərək bütün günü üfunət püskürən Osman qızı, amma əslində sadəcə bir potensial tumsatan, yumru, dığır-dığır nənəvari, mahiyyət etibarilə yararsız evdar qadın.
Paşinyanlı bir gəri rüsvayçılıqla məğlubiyyətə uğrayan, artıq çürməkdə olan siyasi hüceyrələrinin qoxusu ilə modern Azərbaycanda bir ekoloji problemə vəsilə olmaq da olan, 28 ildir ki, eyni tatı çevirən və vuran cahiliyyə vacakı Kərimli Əli. Öz pseudo bayraq məsumiyyətini nümayiş etdirmək üçün imkanı olarsa hətta striptiz barlarda orta dirəyi belə hanı sənin rənglərin deyə gözü yaşlı bağrına basmağa hazır olan Faciə xanım Gültəkin Acıbəyli və bir ovuç başqaları. Azərbaycan xalqı boyda dəmir yumruğun yanında bu pişik pəncəsi ovucdan danışmayacaqdı. Sadəcə söz gətirdi deyə haşiyə çıxdı. Ümumiyyətlə, bugün fikir verirsinizsə, kənar mövzulara toxunmuram. Məsələn, Yasamal, Sabesk məsələsini də bu həftə rahat buraxdım. Çünki həftə kommunal, sosial yükdən daha artıq, daha müqəddəsdir, möhtəşəmdir. Hər yer rəms, hər şey rəmsdir. Məsələn, Xarı Bülbül festivalında Alim Qasımov və Fərqanə Qasımova Qarabağ şikəsi oxuyanda bir cüt qartal sanki qeybdən gəldi. Cıdır düzünü dörd dolandı və getdi. Məsələn, Prezident Xan qızı Natəbanın bulağına suyun gəlişini məhz rəms kimi təqdim etdi. Haqlıdır. Biz torpaqla getmişdik, suyla qayıtdıq və elə su da bizim kimi qayıtdı. Durub, saf qayıtdıq. Başqa rəmz də var. Bizim üzümüzü cıdır günü yandırdı. Bəlkə də bu o deməkdir ki, dağ günəşindən giləylənməyin. Tankın içində dağlanan iqidlərimizi, tankın içində bütünlüklə yanan şəhidlərimizi xatırlayın. Yaşad fondunun içə qazimizi Türkiyəyə, üzünün yanıb sıradan çıxmış dərisinin müəyyən hissəsini bərpa etməyə göndərməsini yadınıza salın. İlham Əliyev ailəsi qələbəyə uşaq kimi sevinirdi, körəlmişdi, bizim birimizə çevrilmişdi. Sadəcə İlham, Mehriban, Leyla arzu olmuşdular. Amma eyni zamanda bir hadisə idi bu. Ali başkomandanın tərkib hissəsi idi. Bizə qələbə yaşadan, xalqı qürur və qələbə təhtəl şuuruna qaytaran Əliyevlər ailəsi. Azərbaycan xalqı boyda böyük bir ailənin nüvəsi. Burada mən prezidentin Naxçıvan səfərindən sonra verdiyi müsahibədən bir parçanı təqdim edirəm. Əliyev Ermənistanda baş qaldıran bəzi revanşist meyllərlə bağlı suala cavabda çox sözlü olmadı. Mənim sözüm yerindədir. Əgər onlar bu bəyanatlardan hansısa praktiki əməllərə keçsələr dərhal məhv olunacaqlar. Heç kim onları müdafiə eləyə bilməz, heç kimə də bel bağlamasınlar. Onlar uzun illər öz deməli, dırnaq arası müzəffər və güclü ordusu ilə öyünürdülər. Ermənistanda nə güc var, nə iradə var, nə hər hansı bir mənəvi haqq var ki, revanşist fikirlərlə yaşasın. O onlar üçün özünə qəsddir. Və əgər bir də deməsi, biz hələ ki bu bəyanatları izləyirik Ermənistanda, həm iqtidar, həm müxalifət, demək olar ki, bütün siyasətlə məşğul olan ünsürlər Şuşanın qaytarılması ilə bağlı, Hadrutun qaytarılması ilə bağlı fikirlər səsləndirirlər. Biz hələ ki, təmkinlik göstəririk, amma odla oynamasınlar. Onlar bizim yumruğumuzu görüblər, o yumruq yerindədir və heç kim bizim qabağımızda dura bilməz. Əgər zərrə qədər biz təhlükə görsək, zərrə qədər, dərhal onları məhv edəcək, elə yerindəcə məhv edəcək. Onlar da bunu bilirlər. Gücümüz də var, iradəmiz də var, cəsarətimiz də var. Yerindədir, yumruq da yerindədir. Biz nə görürük? Xalqına, döyüşçüsünə arxayın, liderin sabit mövqeyi bir hadəsi. Dövlət artıq münaqişədən sonraki proseslərə başlayıb. Bərpa, yenidən qurma, inşaat, infrastruktur layihələrinin icrası. Mən bir də demək istəyirəm ki, dəfələrlə bunu demişəm, müxaribədən sonraki Dağlı Qarabağ münaqişəsi həll olunub. Azərbaycan bu münaqişəni tək başına həll edib, həm döyüş meydanında və ondan sonra mas arxasında. Döyüş meydanında qazanılmış qələbə düşməni məcbur etdi ki, ağ bayrağı qaldırsın və təslim olsun. Kapitulyasiya aktına imza atsın və noyabrın 10-da imzalanmış sənəd məhz Ermənistanın kapitulyasiya aktıdır. Azərbaycan ərazisində Dağlı Qarabağ adlı ərazi vahidi yoxdur. Münaqişə öz həllini tapıb və hesab edirəm ki, bu məsələyə qayıtmaq əbəsdir. Hər halda müharibədən sonra keçən dövr ərzində bunu göstərir. Əgər kimsə hesab edir ki, Dağlı Qarabağ münaqişəsi həll olunmayıb, bu onun öz problemidir, bir. İkincisi, bu çox təhlükəli yanaşmadır. Əgər bu münaqişə həll olunmayıbsa, onda bu münaqişənin həlli necə olmalıdır?
O demektir ki, noyabrın 10'unda imzalanmış bəyanat qüvvəsini itirib. Yani ben bunu böyle başa düşebilirim. Noyabrın 10'unda faktiki olarak de facto münaqişənin həlli ilə bağlı sənəd imzalandı. Və bu təkcə atəşkəs haqqında sənəd deyil. Bəziləri bunu belə qələmə vermək istəyir. Açsınlar gözlərini, baxsınlar orada neçə maddə var. Atəşkəs haqqında sənəddə bir maddə olur, atəşkəs və sizalam. Orada bir çox maddələr var. Bir çox məsələləri əhatə edən məsələlər var. O cümlədən kommunikasiyaların açılması. Münaqişə həll olunmuyubsa, hansı kommunikasiyaların açılmasından söhbət gedə bilər? Münaqişə həll olunmuyubsa, nə üçün onda Azərbaycan, Ermənistan və Rusiya baş nazirlərinin müavinləri görüşürlər, razıqa gəlirlər? Əgər münaqişə həll olunmuyubsa, münaqişə həll olunub. Bu bir. Və hesab edirəm ki, bu məsələ ilə məşğul olmuş tərəflər və bu məsələ ilə məşğul olmaq istəyən, bilmirəm nəyə görə, ölkələr bunu nəzər alsınlar. Çünki bəzən buradan dünyanın o başında yerləşən ölkələr bizim münaqişə ilə bağlı, yaxud da ki, Azərbaycanda gedən proseslərlə bağlı bəyanatlar verirlər. Bu qəbul edilməzdir. Məsəl üçün, Kanadanı mən misal gətirə bilərəm. Bu yaxınlarda mənə məlumat verildi ki, Kanadanın Xarici İşlər Nazirliyi Azərbaycanla bağlı, bizim daxili işlərimizlə bağlı bəyanat verir. Nə haqqı var? Kim buna belə bir haqq verir? Özünü nə sayır Kanada? Bəlkə bu super dövlətdir, biz bilməmişik. Bu bəlkə ikinci Lüksemburqdur, ikinci super dövlət yaranır, bu bilməmişik. Otursun, öz işləri ilə məşğul olsun. Fransa Xarici İşlər Nazirliyinin bəyanatını da mən rədd edirəm. Bu qəbul edilməzdir. Biz dəfələrlə Fransa tərəfinə öz iradlarımızı bildirmişik ki, əl çəkin bizdən. Gedin, öz işləri ilə məşğul olun. Yoxsa Fransa Senatının sədri gəlir İrəvana, orada bəyanat verir ki, Fransa Senatı Dağlı Qarabağı tanıyacaq. Biz Fransanın hökumət orqanlarına bu məsələ ilə müraciət edəndə, öz etirazımı bildirəndə bizə deyirlər ki, fikir verməyin. Bu qanunvericilik orqanıdır. Hakimiyyətin mövqeyini əks etdirmir. Yaxşı, bəs Xarici İşlər Nazirliyi? O da mı əks etdirmir hökumətin mövqeyini? Bu nə bəyanatlardır? Geçsinlər, öz işləri ilə məşğul olsunlar. Bu hərbi qənimət parkı ilə Azərbaycana qarşı aparılan çirkin kampaniya son qoyulmalıdır. Fransa muzeyində Əl-Cəzair Milli Müqavimət Hərəkatının öndərlərinin, öldürülmüş öndərlərinin kəllələri nümayiş etdirilir. Bir gedin, baxın, güzgüyə baxın. Neçə dəfə mən bunu deməliyim? Jurnalistlərə, xarici jurnalistlərə deməliyim, xarici siyasətçilərə deməliyim. Mən deyəcəm, mən susmayacağım. Amma onlar da öz işləri ilə məşğul olsunlar, öz problemləri içində çabalayırlar. Min cürə problemləri var. Azərbaycanda bütün proseslər müsbət istiqamətdə gedir. Ona görə bir də demək istəyirəm ki, əgər bütün ölkələr öz işləri ilə məşğul olsalar və bizim işimizə müdaxilə etməyə cəhd göstərməsələr, işlər yaxşı gedəcək və bizim münasibətlərimizdə heç bir problem olmayacaq. O ki, qaldı ki, bəzi siyasətçilər Dağlı Qarabağın olmayan, deməli, qurumun statusu haqqında danışırlar. Onu da mən demişəm. Əgər kimsə bizim ərazimizdə yaşayan ermənilərə status vermək istəyirsə, mən etiraz eləmirəm. Amma öz ölkəsində onlar üçün yaxşı bir yer seçsin. O yerlər artıq çoxdan erməni diaspor tərəfindən zəbt edilib. Orada bir muxtariyyət versin, ya müstəqillik versin. Amma Azərbaycanda yox. Azərbaycanda bu olmayacaq. Kim nə deyirsə desin. Ona görə məsləhət görürəm ki, bizi əsəbləşdirməmək üçün və münasibətlərimizi gərginləşdirməmək üçün nə status haqqında, nə münaqişə haqqında hər hansı bir açıqlama verilməsin. Veriləcəksə, cavablarını da alacaqlar. İlham Əliyevin Rusiya Xarici İşlər Nazirinin Bakıya səfəri ərəfəsində verdiyi bu kifayət qədər sərt bəyanatın səsləmə məkanı da təsadüfə Naxçıvan deyil. Bu Muxtar Respublika Ermənistanla sərhəddə yerləşir. Uzun müddət İrəvan Naxçıvanın böyük torpaqdan aralı yerləşməsindən istifadə edərək
təhdid donu seçib ona qarşı. Amma həm birinci, həm ikinci Qarabağ müharibəsində öz yenilməzliyi və məğlub edilməzliyi ilə ac qaran Naxçıvanın imkanları Ermənistanı yerində oturda biləcək qədərdir. Naxçıvan Qarnizon Mərkəzi Hospitalının açılışı da əlamətdar hadisədir. Çünki Naxçıvan Muxtar Respublikasının ən böyük tibb müəssisəsidir. Mərkəzi xəstəxanadan da böyükdür çarpayların sayına görə. Və eyni zamanda hərbi aerodromun açılması Naxçıvan Muxtar Respublikasının təhlükəsizliyin təmin edilməsində xüsusi yer tutur. Ümumiyyətcə deyə bilərəm ki, Naxçıvanın müdafiə potensialının möhkəmlənməsinə həmişə böyük diqqət göstərilib. Təsadüfi deyil ki, mənim göstərişimlə Naxçıvanda ümum qoşun əlahiddə ordu yaradılmışdır və ordu ən müasir silah və texnika ilə təchiz edilmişdir. Və bugün Naxçıvan ordusunda olan hərbi texnika, deyə bilərim ki, bəzi qabaqçıl ölkələrdə olan texnikadan bəlkə də üstündür. Çünki ən müasir, ən son texnologiya əsaslanmış texnika Naxçıvana gətirilir. Və deyə bilərəm ki, bütövlükdə Azərbaycan ordusuna xaricdən gətirilmiş texnikaların böyük əksəriyyətinin nümunələri Naxçıvan Muxtar Respublikasında mövcuddur. Və əlbəttə ki, Naxçıvan Qoşun Əlahiddə ordusunun döyüş qabiliyyəti də yerindədir və uğurlu günlük əməliyyatı 3 il bundan əvvəl keçirmiş əməliyyat bunun bariz nümunəsidir. O əməliyyat Ermənistanda hakimiyyət dəyişikliyinə təsadüf etdi. Ona görə hakimiyyətə gəlmiş yeni iqtidar bunu bir növ örtbastır eləməyə çalışdılar. Biz də üstünü vurmadıq, çünki bizə hansısa təbliğat yox, bizə real iş lazımdır. Biz çox önəmli strateji yüksəklikləri Ermənistan ordusundan təmizlədik, o yüksəkləri əldə etdik. Bu yüksəkliklər imkan verdi ki, strateji kommunikasiyalara biz artıq tam nəzarət edirik və Ermənistandan Dağlı Qarabağa gedən yola da nəzarət edirik və ikinci Qarabağ müharibəsində bu yola nəzarət imkanlarımız bizə bir çox informasiyanın əldə edilməsində köməklik göstərdi. Və əlbəttə ki, qarşı tərəf bilir ki, istənilən vaxtda bu kommunikasiyalar, bizim nəzarətimizdə olan kommunikasiyalar kəsilə bilər. Və əlbəttə ki, öz adımlarını buna uyğun aparmalıdır günlük əməliyyatı. Biz də dediyim kimi bunun üstünü vurmaq istəmədik, amma ondan sonra Ermənistanın artıq devrilmiş hakimiyyətin jurnalist nümayəndələri gedib bizim yeni postlarımızı çəkib, bunu internet qoyubdu, paylaşıbdı və ondan sonra Ermənistanda hay-küy qalxdı və mən onda dedim ki, biz də niyə gizlətməliyik? Tapşırıq verdim ki, Naxçıvan Muxtar Respublikasının Ali Məclisi sədrinə ki, siz də məlumat verin, çəkiliş qrupu göndərin və çəkiliş qrupu getdi, həmən o yüksəklikləri gördü. Yəni, günlük əməliyyatı Naxçıvan ordusunun potensialını göstərdi, Azərbaycan ordusunun potensialını göstərdi və ikinci Qarabağ müharibəsində Naxçıvan ordusunun hərbiçiləri fəal iştirak etmişdilər, həm xüsusi təyinatlar, həm digər birləşmələrin hərbiçiləri və şəhidlər vermişlər, böyük fədakarlıq göstərmişlər. Və bilirsiniz ki, Naxçıvandan Bakıya xüsusi qruplar gətirilmişdi. Eyni zamanda onu da mən bildirməliyəm. Yəni, bildirə bilərəm artıq ki, eyni zamanda Naxçıvan ordusunda olan silahların, sursatların bir hissəsi də Bakıya gətirilmişdir və cəbhə bölgəsinə göndərilmişdir. İndi biz həmən o silah sursatların ehtiyatlarını təmin edirik. Ancaq bu da olub. Ona görə Naxçıvan Muxtar Respublikasının həm Respublikanın hüdudlarının müdafiə edilməsində və ümumiyyətcə ölkəmizin ordu potensialının güclənməsində çox böyük rolu var. Və hər zaman Naxçıvan lazımı dərəcədə müdafiə olunacaq. Naxçıvanda istifadəyə verilən hər bir obyektin təyinatı strategidir.
hərbi təmayül obyektlər, muxtar respublikanın hərbi müdafiəsi, gələcək asan və dost xidmətləri isə sosial müdafiə səciyyəsi daşıyacaq. Bir sözlə, Naxçıvan böyük və daha modern, çox istiqamətli gələcəyə hazırlanır. Zəngəzur dəhlizindən dünyaya açılacaq Naxçıvan heyrətamiz görünməlidir. Bütün yeni projələr də məhz böyük açılıma hesablanıb. Mən təsadüfən Ordubad dəmir yolu stansiyası ilə tanışlığa gəlməmişəm, çünki bunun da çox böyük mənası var, rəmzi mənası var. Bu yaxınlarda buradan hardasa 50-60 kilometr uzaqlıqda yerləşən Mincivan qəsəbəsinin dağılmış ermənilər tərəfindən dağılmış dəmir yolu stansiyasında baxış keçirdim. Orada dəmir yolu mövcud deyil. Mənfur düşmən bütün deməli dəmir yolun infrastrukturunu dağıdıbdır, talan edibdir. Və orada bir mərkəz olacaq, burada bir mərkəz olacaq və Zəngilanı Naxçıvanla ayıran cəmi 40 kilometrlik Zəngəzur dəhlizidir. Hansı ki açılmalıdır və açılacaqdır. Və bildiyiniz kimi 10 noyabr birgə bəyanatda bu təsbit edilib. Ondan sonra fəaliyyət göstərən Azərbaycan, Ermənistan, Rusiya baş nazirlərin müavinləri səviyyəsində keçirilmiş işçi qrup iclaslarında da artıq bu məsələ ilə bağlı çox ciddi addımlar atılır və əminliklə deyə bilərəm ki, dəmir yolu dəhlizi açılacaqdır. Heç kimdə bu haqda şübhə olmasın. Və əlbəttə ki, Azərbaycan öz üzərinə düşən vəzifələri icra edəcək. Bildiyiniz kimi, Horadiz-Ağbənd dəmir yolunun təməl daşını mən qoydum. Burada çatışmayan 15-16 kilometrlik hissə inşa ediləcəkdir. Ordubaddan Ermənistan sərhədinə qədər və Naxçıvan dəmir yolu fəaliyyət göstərir. İndi həm sərnişinlər, həm yük daşımalar həyətə keçirilir. Yəni, Azərbaycan ərazisində Horadiz-Ağbənd dəmir yolu tikiləndən sonra bütün infrastruktur yaradılacaqdır. O ki, qaldı Ermənistan ərazisində olan hissəyə, bildiyiniz kimi Ermənistan dəmir yolları anlayışı yoxdur. Rusiya dəmir yolları bütün Ermənistan dəmir yollarına sahibdir. Ona, deməli, məxsusdur Ermənistan dəmir yolları. Ona görə biz bu məsələni daha çox Rusiya tərəfi ilə müzakirə edirik. Və Şərqi Zəngəzur bölgəsində yerləşən Zəngilanı bizim qədim torpağımız olan Qərbi Zəngəzurla və ondan sonra Ordubad vasitəsilə, Naxçıvanla və Türkiyə ilə birləşdirmək bizim növbəti tarixi nailiyyətimiz olacaqdır. Və əminəm ki, bu olacaqdır. Məndə heç bir şübhə yoxdur. Və bir də demək istəyirəm ki, Azərbaycan öz üzərinə düşən vəzifələri icra edəcək və əlindən gələni edəcək ki, bu layihənin həyata keçirilməsində heç bir problem olmasın. İlham Əliyevin Naxçıvana bu səfəri həm də simbolik mənadaşıyırdı. Əliyev atasının, Ulu Öndərin qələbədən sonraki ilk ad gününü Naxçıvanda, ata yurdunda qeyd edilirdi. Prezident babasının məzarını ziyarət barədə danışanda, nədənsə mən özü Zəngəzura düşünmək istədim. Bilirsiniz, tarixi zəfərdən sonra bu atamın birinci doğum günüdür. Ona görə mən hesab etdim ki, ənəvi olaraq onun məzarını ziyarət edəndən sonra onun vətəninə gəlim, Naxçıvana gəlim. Hesab edirəm ki, bu səfərin çox böyük rəmzi mənası var. Mən qeyd etdiyim kimi 15-ci dəfədir ki, Naxçıvana gəlirəm, amma ilk dəfə mayın 10-unda Naxçıvandayam və bu doğum günündə mütləq burada olmalıydım. Və babam Əlirza Əliyevin məzarını ziyarət etdim. Əlirza Əliyev və mənim nənəm İzzət xanım Azərbaycan xalqına dahi şəxsiyyət bəxş etmişdilər. Heydər Əliyev kimi dahi şəxsiyyət bəxş etmişdilər ki, nəinki Azərbaycan hüdudları çərçivəsində, dünya miqyasında böyük hörmət qazanmış və müstəsna xidmətləri olmuş şəxsiyyətdir Heydər Əliyev. Və Heydər Əliyev həyatda nə əldə edibsə, öz biliyi, bacarığı, zəkası
və fədakarlığı nəticəsində əldə edib və bütün dövrlərdə xalqımıza ləyaqətlə xidmət edib. Məhz onun rəhbərliyi altında Azərbaycan 70-ci illərdə ayağa qalxdı. Ən geridə qalmış müttəfiq Sovet Respublikasından ən qabaqçıl Respublikaya ucaldı. Onun rəhbərliyi altında, bax, burada Naxçıvanda Naxçıvanlar erməni işğalının qabağını ala bildilər. Çünki mənfur düşmənin niyyətləri də, məhz siyasəti də o idi ki, Naxçıvanı da işğal etsinlər. Bu artıq onların növbəti işğal planı çərçivəsində idi. Və bu təhlükə var idi, bu təhlükə çox ciddi idi. Azərbaycana o vaxt heç kim kömək eləmirdi və Azərbaycanın ordusu yox idi, silahlı qüvvələri yox idi. Naxçıvan Muxtar Respublikası Azərbaycanın əsas hissəsi ilə deməli, əlaqəni itirmişdi. Ermənilər Naxçıvanı blokadaya almışlar. Üç tərəfdən Naxçıvan Ermənistanla əhatə olunur. Və belə bir vəziyyətdə Naxçıvanı qorunmaq, müdafiə etmək və düşməni yerinə oturtmaq Ulu Öndərin müstəsna xidmətlərindən biridir. Və əlavə də deməliyəm ki, o vaxt hakimiyyətdə olan Axıçı Musafa Cütlüyü bütün imkanları səfərbər etmişdi ki, Naxçıvanda Heydər Əliyevi devrilsinlər, öz deməli, marionetlərini gətirsinlər və faktiki olaraq Naxçıvanı da ermənilərə bağışlasınlar. Onlar buna da hazır idilər, tək ki Heydər Əliyev faktoru Azərbaycan siyasətindən götürülsün. Ancaq Ulu Öndərin qətiyyəti, cəsarəti, siyasi müdrikliyi, Naxçıvanların fədakarlığı bütün bu planları ermənilərin və Axıçı Musafa planlarını alt üst etmişdir və Naxçıvanı Heydər Əliyev qorumuşdur. Necə ki, ondan sonra Azərbaycanı böyük bəlalardan qoruya bildi. 93-cü ildə ölkəmiz demək olar ki, parçalanırdı, vətəndaş müxaribəsi gedirdi və məhz Heydər Əliyevin fəaliyyəti nəticəsində biz bu ağır sınaqdan üzü ağ çıxa bildik və məhz bugünkü zəfər, bax, o vaxt o zəfərin təməli qoyulmuşdur. Və bugün burada olmağımın xüsusi rəmzi mənası var. Naxçıvan bizim əziz diyarımızdır. Heydər Əliyevin vətənidir. Hər bir azərbaycanlı üçün əziz doğma diyardır. Və Naxçıvanın inkişafı, çiçəklənməsi artıq reallıqdır. Bu reallığı biz özümüz yaratmışıq. Və bugün Ulu Öndərin xatirəsinə verilən ən böyük diqqət məhz özünü bax, bu inkişafda təcəssüm etdirir. Və bir ənənəvi detal. Prezident Azərbaycanı hər bir halda bütün ölçüləri ilə görür. Məsələn, Naxçıvan dəmir yolunun təyinatı ayrı. Qəbələ dəmir yolu vağzalı, belə ki, stansiyası Qəbələ bir xətti dəmir yolu məqsədi tam başqadır. Amma ümumilikdə bu layihələri birləşdirən bir nöqtə var. Sabit sosial dövlət və onun vətəndaşının ən adi qayğılarının qarşılaması. Ona görə də Ermənistan Azərbaycanı eyni ilə bizim qara güruh kimi keçmişə təhrik etməyə çalışır. Dövlətin birinci beynini 20% işğal, 1 milyon qaçqın ritorikasının özlərinin vərdiş etdiyi ovqata dartmaq istəyir. Biz Zəngəzurdan danışırıq, Paşinyan və onun kərimli cinahı isə Dağlıq Qarabağdan. Baxmayaraq ki, Azərbaycan dilində və Azərbaycan dövlətində artıq Dağlıq Qarabağ coğrafi vahidi yoxdur. Azərbaycan təxminən İsrail boyda dövlətdir, əhalinin sayına görə. İmkanları müstəqil dövlət kimi, yaşı isə bizdən dəfələrlə çoxdur. Amma bir Fələstin probleminin həllində görürsüz nə qədər çətinliklərlə üzləşir. Ona görə də hər hansı qənaəti hasil edəndə paralellər aparaq, müqayisələr aparaq, Fransa prezidenti artıq erməni dilində danışmağa başlayıb. Yadınızdan çıxmayıb ki, ATƏT-in Minsk qrupunun həmsədri deyə hələ, biz isə bu üç qat Edip kompleksinin məhsulundan nəticə gözləyirdik. Səbəb də ki, əslində yoxdur. Azərbaycan delimitasiya və demarkasiya təfərrüatları ilə məşğuldur. Məhsulu yerinə qoyur. Qarabağdan əli çıxan Ermənistan indi Qara Göldən yapışır. Azərbaycan isə nəyin nə, kimin kim olduğunu nümayiş etdirməkdədir. O biri gülməli həmsədir, Amerika Birləşmiş Ştatları isə bizə məsuliyyət istəyir. Maraqlıdır, məsuliyyətsizliyimiz hardadır? Hansıdır məsuliyyətsizlik? 30 il işğala susmaq, 1 milyon qaçqın və köçkünə göz yummaq ya öz qanuni ərazilərinə sahiblənmək istəyi. Özü də qayda qanunla, xəritə ilə, kompasla, yer ölçənlə.
İkili standart dediğimiz budur. İndi başka qiyafədə defiliyə çıxırlar. Erməni dilində Makron, Amerika Birləşmiş Ştatları Departamentindən isə Kardashian'a reverans. Baxmayaraq ki, Biden'in Trump'ına əl tutan lazımdır. Makron'a isə generallar ölkəni gözləyən vətəndaş müharibəsi barədə məktublarca yazırlar. Məktubda onlarla Fransalı general, yüzlərlə Fransa zabiti Makron siyasətinin bugün gətirib çıxardığı Fransanın halına acıyırlar. İlkçilikdə günahlandırılan Makronun təbii ki, çıdır düzündən oxunan beynəlmiləl mahnılara qulaq asmaq həvəsi olmayacaq. Elə multikulturallığın bu parlaq mənzərəsini anlamağa da hüceyrəsi. Müqəddəs Məryəm, sən onların günahını bağışla. Əziz bizim prezidentimiz, siz xoş gəlmişsiniz. Məryəm'in hissəsinə xoş gəlmişsiniz. Allah sizi qorusun, Allah Azərbaycanı qorusun. Sağ olun, çox sağ olun. Həmçinin həyat yanı sahə abadlaşdırılmış, sahəsi hasarlanmış, vəftiş üçün bulaq yaradılmış, üç görməkə yaradılmışdır. Bulaq haradadır? Burada sən üç bulaq. Salam əleyküm. Salam əleyküm. Xoş gəlmisiniz. Xoş gəlmisiniz. Salam, xoş gəlmisiniz. Salam əleyküm. Xoş gəlmisiniz. Salam əleyküm. Xoş gəlmisiniz. Xoş gəlmisiniz. Xoş gəlmisiniz. Salam əleyküm. Xoş gəlmisiniz. Salam əleyküm. Xoş gəlmisiniz. Havanın döşəməsi değiştirilmiş. Kilsə ilkin olarak 12. əsrdə tikilmişdir, aşağı hissəsi. Onların dağıntılarını da siz görə bilərsiniz, biz onların bəzilərini bərpa eləmişik. İkinci hissə isə 1898-ci ildə davam elətdirilmişdir və bərpa olunmuşdur. Ha, belə uçmuş vəziyyətdə idi. Gördüklər, çox pis vəziyyətdə idi. Bərpa zamanı Afina xəritəsinə uyğun olan işlər aparılmışdır. Həm daxili, həm xarici tərtibata heç bir xələl gətirilməmişdir. Və biz çalışmışıq ki, o vaxt tikinti zamanı istifadə olunan tikinti materiallardan istifadə edirik. Bu tərpişlər o yeni yarın. 1898-ci ildə ona tikilmişdir. Biz bu tərpişlərin təqribən 50%-ni dəyişdirmişik. Ancaq köhnə tərpişlərdən istifadə edirik. Mən Leyla danışmışdı. Ki, burada olarken bu söhbət əsnasında məsələ qaldırıldı bu küçəylə bağlı. O da indi Bakıya gələn kimi dərhal məsələni qaldırdı və ondan sonra bərpa işlərinə start verilmişdir. Və bildiyiniz kimi 2-ci Qarabağ müharibəsi dövründə bu kilsənin açılışı olmuşdur. Evet. Ayın 7-sində hər gündə açılış olmuşdur. Evet. Yenidən açılış olmuşdur. Bizim müdür prezidentimiz Leyla xanım tək sizin qızınız deyil, bu bizim qızımızdır, bu de qızıdır. Bir xaricinin, bəli, bu kilisəni bizə hədiyə elədi. Bu, baxmayaraq ki, pandemiya, tüm ili, 44 gün müharibə, bir gündə bərpa işlər burada dayanmadı. 9 xalq nümayəndələr burada çalışıblar. Çox sağ olun. Hudi xalqının çox böyük tarixi mirası var və indi həm Qəbələ rayon ərazisində və eyni zamanda azad edilmiş torpaqlarda siz gedirsiniz, ibadətini edirsiniz, həm Xudavəngdə, həm Ağoğlanda. Orada digər də Udi xalqına məxsus olan məbədlər var. Onların böyük hissəsi elə dağılmış ya da ki, yarı dağılmış vəziyyətdədir. Onları da bərpa edəcəyik. O kilsələrə də siz gedəcəksiniz. Siz indi Xudavəngdə bir neçə dəfə olmuşsunuz? Olmuşdur. Bir ayın 11-də gəlmişdik Laçından, Ağoğlan kilsəsindən gəlmişdik. Olmuş, 7 dəfə səfərimiz oldu cənab prezident. Çox yaxşı. Bundan sonra da olacaq. Çünki bu böyük bir tarixi irsdir. Bizim mirasımızdır. Və bu günlərdə Şuşada Xarı Bülbül festivalında Udi xalqının nümayəndələri orada çıxış etmişdilər və sizdən olan nümayəndə də var idi orada. Bu da bir də onu göstərir ki, bütün Azərbaycanda yaşayan xalqlar bir ailə kimi yaşayır. Və uzun fasilədən sonra Şuşada təşkil edilmiş Xarı Bülbül festivalının ilk günündə Azərbaycanda yaşayan xalqlar səhnədə çıxmış və öz mədəniyyəti nümayiş etdirmişlər və eyni zamanda bizim birliyimizi biz hamımız nümayiş etdiririk. Və bu kilsənin bərpa edilməsi də bizim birliyimizi təcəssüm etdirir. Söhbət çox çəkdi. Prezident Şuşada məsciddə, Qəbələdə kilsədə eyni səmimiyyətin və qayğının sahibi idi. Fərqli bir Azərbaycan təqvimi ilə yaşayırıq. İşğal günlərinə həsr edilmiş tədbirlərlə hər il eyni məğlubiyyəti yaşadardıq. Mayın 8-də Şuşa, 18-də Laçın,
aprelin əvvəlində Kəlbəcər və s. və ilaxır. Şuşaya gedəndə hər dəfə yadıma bilirsiniz nə düşür? Moskva hara baxır, mərkəz hara baxır? Sualı. Qarbaçov həlliləcəyi ehtimalı. Volskinin triumvirat idarəçiliyi. Balenikovun təşkilat komitəsi. Sapand daşından qırada qədər inkişaf edən erməni militarizmi. Alazan raketini mən çox istəyirəm deyən körpə Şuşalı. O zaman heyrətlə bu çocuqdan soruşmuşdu. Niyə? Cavab vermişdi ki, partlamır. Eləcə dəyir, dağıdır ona görə. İndi başqa Qarabağ var. Özümüzə qaytardığımız halal Qarabağımız. Doğrudur. Bizim qara və qapqara güruhumuz da var. Və onların dodaqları biraz əvvəl bəhs etdiyim fransız-amerikan şeypurundadır. Bütün günü çalır, oxuyurlar. Amma, məsələn, Sırağa günədək Xan kəndində parad olacaq ayaman qoymayın bəyanatı verən Fransız əskərinin danışan mahmızları nədənsə susurlar. Heç bir paradın olmayacağını demişdi axı. Amma qara güruh yeri ilə də üzü Xan kəndinə yönələn Şuşa atəş və şanlığından danışmır. Nəsə, gəlin daha ləyaqətli, möhtəşəm, daha böyük mövzularda danışaq. Məsələn, elə Şuşadan, Xarı Bülbüldən. Prezidentlə festivalın ilk günü görüşdük. Mən burada ayağımın burada, piyada burada. Bəli, gəlmişəm burada. Salam Mişay. Sağ olun. Salam. Salam. Heç olsun. Sağ olun. Sağ olun. Mən sizin İvan Əliyevimiz. Sağ olun, sağ olun. Təbrik edirəm sizin hamı. Çox sağ olun. Təbrik edirəm. Təbrik edirəm. Çok sağ olun. Dostlar. Çok sağ olun. Sağ olun. Yani öyle bana gelmesin. Yadınızda da bu tres kampiyonu. Benim yadım da elbette ona göre hususuyla derdiler. Onlar benim yadıma saldı. Siz demiştiniz değil mi? Fatma evet. Fransız'daki gelmeyi istiyorsunuz. Bizler şikayetimizi yerine getirdik. Ben istedim ki birinci bizim jurnalistler gelsin. Bu festivali geçirdi. Siz harada kalırsınız? Biz gelen kim bir başa da gelir. Ha, bir başa. Bugün kalacaklar. Şimdi burada kalmak için galiba. Bari jurnalistleri de devletliyet gelsin sonra onlar. Gelsinler görsünler. Camıza dikkatinizi görüldü. Teşekkür ederim. Çok, hemşe desteğinizi hissederim. Bəli, bəli. Çok sağ olun. Hem size teşekkür ederim. Biz bunu hissederim. Aktual mevzuları siz qabardırsınız, üzə çıxardırsınız və bir çox hallarda ölkədə gedən prosesləri mən sizdən işləyirəm. Özlüyündə artıq icra orqanlarında daha da məsuliyyətə cəlb edir. Müharibədən sonra birinci görüşürüz sizdən. Belədir. Məndən də icazə istəyirdim, deyəm ki, mən bu 40 il ki dünyanın müharibələrini görmüşəm. Bu birinci müharibədir ki, bir nəfər həm hərbi istiqamətdə, həm siyasi və həm informasiyonda bir nəfər apardı. Sizcə, əgər bu həqiqətləri çatdırmasaydınız dünya ictimaiyyətinin diqqətinə, bu müharibə ilə bağlı, ümumiyyətcə, məsələ ilə bağlı fikir elə təhrif edilmiş kimi qalacaq. Siz yaxşı xatırlayırsınız, o vaxt bizim çıxışımız yox idi dünya mediyaya. Tək siz gəlmişdiniz, siz də foto çəkirdiniz. Amma ermənilər bütün imkanlardan istifadə edib, bütün ölkələrdə bu olmazın yalanları yayılır. İndi isə artıq bu müharibə ilə bağlı təqiqətləri siz çatdırmışsınız, mən çatdırmışam. Qəhrəman hərbçilərimiz də bu qayalara dırmaşaraq düşməni buradan qovdu. İndi sən çoxdan olmuşsan da, Mişayın burada. Evet. İşğala qədər, İşğala qədər olmuş. Bəziləri hiç olmur, yəqin. Yani, ilk dəfə. İndi burada ilk dəfə gələn görür. Görür ki, bu Şuşanı götürmək ümumiyyətcə hesab olunurdu ki, mümkündür. Özü də elə piyada qalxmaq çətindir. Bir dəqiqə əlində avtomat, yuxarıda düşmən, özü də düşmənin taqqı, topu, mövqeyi. Doğrudan qəhrəmanlıq dastanı. Mən bütün Afganistan dağlarında müharibələrini görmüşəm. Bura inanmırdım. Gəldim azadlıqdan sonra getdim, evet. Baxdım, izlədim. Özüm də elə burdan mən 92-də ayaqla çıxmışdım. Evet. Buraya bağlı idi, gələ bilmirdim maşından. 3 saat, 4 saat. Elə bu daş əsəndən gəldim. Bu, daş altında. Bəli, daş altında. Bura 2004 saat mən piyada yol gəldim. 3 dəfə də snayperlər vurdular. Amma deyirəm, 3-ü də vura bilmədilər. Bu yaxınlardan, bu yaxınlarda o şəkili siz paylaşdınız, gördüm mən. 92. Bəli, o vaxt Azərbaycan əskəri necə vəziyyətdə idi, nə forması var, nə silahı var idi, nə bir idarə etmə imkanları yox idi. İndi də, İndi də o aslan kimi əskərlər, aslan kimi.
Onlar burada yüzə yaradı. Ya biz burada dinolog yaşayış yok hocam. Yok hocam. Ancak şehrin girəcəyində o da çok az sayı. Ama ben Zengezur'da ermelerin evinde oldum. Bəli, bəli. Şurnuxu kəndində. Bəli, Şurnuxu. O kişi de yaxşı təkliflər verirdi. Ermənistan hakimiyyətində. Yaxşı oldu. Çok yaxşı oldu. 5 tane punkt üzrə öz ölkəsini təklif elədi. Bəli. Pensiyasının azlığına da danışdı. Bəli. Sonra dedi ki, Azərbaycanlıları evinə girdi, burada yaşayır. Çok vacib bəyanatlar verir. Cənab Prezident, biz Şuşa qələbəsinə görə sizə xüsusi təşəkkür edirik. Doğrudan bu çox möcüzəvi bir qələbədir. Bu doğrudan çox böyük qələbədir. Siz Azərbaycan xalqına sanki bir həyat qaytardınız. Siz bizə nəfəs verdiniz. Yəni, inanın ki, bir il bundan əvvəl bizim yatsaq yuxumuza girməzdi ki, biz cudur düzündə ola bilərik, biz burada konsertdə iştirak eləyə bilərik. O qədər böyük bir möcüzədir ki, Cənab Prezident. Allah sizi qorusun, ordumuzu qorusun. Cənab Prezident, səmimi qəlbimə, dünyada belə ölkə başçısı yoxdur. Sağ olun. Çox sağ olun. Bir bundan əvvəl burada başqa musiqi səslənirdi, başqa hərəkətlər edilirdi və o, necə deyərlər, hərəkətlərə görə də bəs bütün o cinayətlərə görə düşməniniz layiqli payını aldı. İndi bundan sonra ancaq Azərbaycan musiqisi, Azərbaycanda yaşayan xalqların musiqisi səslənəcək. Oradan da böyük tarixi fəaliyyəti hər dəfə bura gələndə xüsusi bir hisslər keçirir. Əminəm ki, siz də ki, Şuşanı yenidən görmək bizə nəsib oldu. Bu böyük xoşbəxtlikdir. Və əlbəttə bir daha görürük ki, Şuşa əsl Azərbaycan şəhəri, çünki burada Azərbaycan ruhu hiss olunur. Memarlıq abidələri, bulaqların, baxmayaraq ermənilər bulaqların o naxışlarını da dəyişmişlər, yazıları da silmişlər. Amma yenə də burada hər tərəf, necə deyirlər, Azərbaycan mədəniyyəti ilə qaynayır və biz əbədi qaynayırıq, əbədi burada yaşayacaq. Və demişəm ki, Şuşa dünyanın ən gözəl şəhərinə çevriləcək. Təkcə Şuşa yox. Başqa azadlıq şəhərlər. Mən Şuşada Cıdır düzündə prezidenti İlham Əliyev münasibəti ilə təbrik etdim. Bir hadisə tək. 2003-cü ildən bəri Azərbaycanın bütün qələbələrinin müəllifini, amma İlham Əliyevin də müəllifi var. O, ulu öndər Heydər Əliyevdir. Məncə, Xarı Bülbüldən ən böyük təbrik elə ona düşür. Salamat qalın.